İsrail-Falestin münakaşası zonasında gerginliğin miyasının günden güne genişlenmesi ve daha büyük insan faciasına sebep olması ciddi narahatlık doğurur. Bu silahlı karşı durmadan en çok eziyet çekenlerin mülki şahsler, xüsusilə də qadınlar və uşaqlar olması olduqca üzücüdür. Mehriban Paşayevaya demək istəyirik ki, əgər həqiqətən Fələstinə ürəyiniz yanırsa, Azərbaycandan İsrailə gedən nefti dayandırın. Qəzada körpələri, qocaları öldürən tanklar və təyyarələr sizin verdiyiniz benzinlə bu cinayətləri törədir. Siz onlara benzin verməsəniz, onlar da bu cinayəti törədə bilməyəcəklər. İsrailə neft verib, eyni zamanda orada sizin əlinizlə öldürülən uşaqları ağlayırsınızsa, bu etdiyiniz iş ölkədə narkotikanı yayıb, daha sonra narkomanlar üçün müalicə mərkəzi açmağa bənzəyir.